magistr olmaq istəyənlərin nəzərinə Dövlət İmtahan Mərkəzi 2016-2017-ci tədris ili üçün Azərbaycan Milli Elmlər Akademiyasının magistraturasına 19 ixtisas üzrə dövlət sifarişi əsasında tələbə qəbulunu həyata keçirir. Akademiyanın magistrları yüksək qayğı və imtiyazlara malikdirlər. Ödənişsiz təhsil, təqaüd, işlə təminat, qrant layihələrində iştirak, xaricdə təcrübə, zəngin elektron kitabxana, elmi bazalara çıxış, sürətli internet, super kompüter mərkəzi, intensiv xarici dil kursları, tədris vəsaiti və fərdi kompüterlərlə təminat, dərslər müasir elmi cihaz və avadanlıqlarla təchiz olunan laboratoriyalarda görkəmli alimlər tərəfindən tədris olunur. Akademiyanın magistr olun, uğurlu kariyera qurun.